Şəmkir rayonunun Keçili kəndində kütləvi dava baş verib. Dava restoranlardan birində qeydə alınıb. Belə ki, restoran sahibi 45 yaşlı Elçin Ələsgərovla kənd sakini 21 yaşlı Ayxan Orucov arasında münaqişə yaranıb. Ətrafdakıların davaya müdaxiləsi zamanı münaqişə kütləvi hal alıb. Bir neçə saat davam edən gərginlik nəticəsində Ayxan Orucov bıçaqlanıb. Yaralı ətrafdakıların köməyi ilə Şəmkir Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb və dərhal əməliyyat olunub. Vəziyyəti orta ağırdır. Dava iştirakçıları çox olduğundan Orucova bıçaqla xəsarət yetirən şəxsin kimliyini müəyyən etmək hələ ki mümkün olmayıb. Şəmkir rayon polis şöbəsinin Kür polis bölməsinin əməkdaşları bu istiqamətdə araşdırmalarını davam etdirirlər. Faktla bağlı cinayət işi açılıb. Oruclu Ayxan Azəroğlu Şəmkir rayon Keçilikən sakini 1995-ci il təvəllüdlü 21.11.2016-cı il saat 0:45 radələrində şöbə döş qəfəsinin arxa səhtinin sağ kürək nahiyəsinin kəsilmiş, deşilmiş yarası. Yara təftiş olundu, döş qəfəsi skapi olundu, yara kanalının daxili keçmədi, aşkarlandı. Hal-hazırda xəstənin vəziyyəti kafidir, stasionar müalicə davam etdirilir.